Suraxanı rayonunda yaşayan Ramiz Sadıqov deyir ki, şəxsi obyektinin yanında bir sahibkar qanunsuz olarak tikinti işleri aparır. Tikinti gedərkən onun obyektine ziyan dəyib və ona fiziki hücum edilib. Şikayətçi dəfələrlə aidiyyatı qurumlara müraciət edib, lakin heç bir müsbət nəticə əldə edə bilməyib. O bildirir ki, Suraxanı rayon icra hakimiyyəti və digər aidiyyatı orqanlar onun şikayətinə baxmırlar. Problemim odur ki, mənim qonşuluqdakı Rus evi satandan sonra bir Qəmbərov Şamadır bir şəxs onu almış 18 kvadrat. Mənim marketimdən 10 metr aralıda. O oranı aldıqdan sonra mənə dəfələrlə mağazana hücum etmiş. Mənlə davamız olmuş ki, marketin arxasındakı ambarı 14 kvadrat. Bir də marketin solunda mənim elektrikçiliyim, su çəni ona aidiyyətdir. O verməliyəm ona. Güya onun evini o həyətə çıxdığına görə o onundur. Biz ona başa saldıq ki, sən evi almışsan 18 kvadrat arxada, bu market isə 20 ildir buradadır. 20 ildir çalışır, dövlət rüsumunu ödəyir, vergimizi işləyir, 3 dənə, 4 dənə ailə saxlayır burada. Bir dəvə dükkana baskın elədi, onların üstündə davamız oldu dükkanda, satıcılar girdi, araladılar, sakitləşdi. Üstündən bir vaxt keçmiş, oktyabr ayında bunlar təzən yenidən tikintiyə başlayanlar götürdü, fundamenti mağazin dibindən tikmək istəyəndə mən saxlatdırdım. Arada söz-söhbət oldu, icradan bunu saxlatdılar, atası qarışdı ki, ya aqsaqqal gəlsin, o biraz başdan xəstədir mənim oğlum, xarş edin, razıdır, razılaşaq, biz biraz aralı tikək, sənin su kənvədə dəyməyəcək, elektrikçidə dəyməyəcək. Mən də dedim, razılaşdım, dedim, mənə mane olmayın, burada səbəb yanğın olmasa, burada evlər çoxdur. Bunlar tikəndə mənim arxadakı ambarımı istədilər almağa. Bir dəvə pul təklif edilər, iki dəvə mən dedim ki, market ambarsız ola bilməz. Sizin yeriniz nə qədər istəyirsiniz var. Sonra xarş edilər ki, onda olarmı ki, ambarı bir dəz sökək, bir metri arxaya itəlik, biz oradan yer verək sənə. Mən bir insan kimi razılaşdım, verdim. Bunlar tikindiyi başladı, tikəndən sonra bu müharibə vəzəsində mən rayonlara, uşaqlara kömək yapardığımı görüb, burada tez-tez olmurdu. Yəni bir gün mən gəldim, gördüm ki, mənim su çənim, Işıq yerləşdirilən sayğac olan yer binanın divarının içində sallı. Bunlara öz etirazını bildirdim. Dedim, bunu nə etmişsiniz? Mənə bildirdilər ki, bu sükəni səndən çox yaşayar. Sən öləcəksən, amma sükəni qalacaq. Dedim, boşa düşmədim. Mən öləndən sonra mənim oğlum da var. Niyə bu problemlər olmalı? Sabah sükəni çıxartmaq, təzdən yerinə qoymaq hamısı problemdir. Sayğaca yaxınlaşa bilmirəm. Çıxmışı bu tərəfə. Mən müraciətimi qaldım kənd sevdiyi sədrinə. Kənd sevdiyi sədri baxmaqdan imtina elədi. Çaskoy dedim, imtina elədim ki, cəhd olub, olmaz idi. Üstündən bir müddət keçdi, mənim ambarım üstündən başladı su axmağa. Mən bunlara dedim, bu pəs danışmışdır, ambarın su bağlanmalı idi şifrlə. Bugün sabah eləyəcək. Mənə də buraxmadılar baxın. Mən özüm bir günləri məcburi girdim tezdən. Pləkəni qoydum, çıxdım onların obyektin içindən dama. Baxdım ki, onlar hördükləri düz bir metr mənim damımın üstə çıxıblar. Plus mənim damımın üstü 20 kvadrata yaxın beton tökülüb. Bunlar orada beton tökəndə əllərindən şlang çıxıb beton tökülüb şifrlərin üstündə. Şifr də nazik olduğundan hamısı zədələnib. Bunlar söz verdilər, bugün sabah eləməyəcəklər. Elə oldu ki, mənim üzrüm düşdü. Mən 3 gün, 4 gün olmadım deyəndə mən gəldim, baxdım ki, mənim ambarımın üstündə 2 mərtəbə qaldırıblar. Mən yenidən müraciət elədim, heç bir orqan mənə gəlmədi, kömək eləmədi, gedin verin məhkəməyə, gedin problemə, fövqəladə da çağırdım, dedilər, heç kim gəlib mənə kömək etmədi. İcra nümayəndəri burada dedi ki, biz gəlməyəcəyik, biz o tikintiyə icazə verməmişik, gedin yuxarı kimə sizi şikayət edin. Biz Savunçıların icra hakimiyyətinə müraciət eləmişəm, onlar da dedi ki, bizlik deyil, gedin prokurora dedim, axı tikinti gedir, qeyri qanun tikinti gedir. Mən axı tiksə mənim gəlib öldürərdiniz, mənim güllələyərdiniz, necə ola bilər? Mən polis idarəsində dedim, Çaskovə çağırtdırdım. Heç kim mənə gəlib dedi ki, bizlikdir. Bir dənə kənsə, Jekin müdürünə deyiblər ki, bəs düzəldəcək, səbirli olsun, nə olubdur? Bax, beləcə oldu. Qar yağan günü səhərisi bütün su içəridədir. Mənim parketim, mənim xalçam, mənim güzgüyüm, hamısı su altında durdum. Mən zəng vurdum obyekt tikənin özünə. Ustası gəldi, ustası dedi ki, biz eyləndirik, bizim damımız nəsə xarab olub, o budur, dedim, axı mənim damım görsənir, şifri niyə sökmüşsünüz? Yani bizə oradan əlavə tikintidə bəzi işlər dəyişik eləməli idi, alınıb belə, obyekt tikən o Şamo gəlmədi, sonra Şamo usta ilə gəldi, başladı məndən sıfır uğraşmağa ki, nə hakı sağırsan, get özün damını özün düzəldəcəksən, divara da özə silərsən. Mən atasına girdim, atası götürmədi. Mən dedim, gedən müraciət eləməyə polisə təzədən, tövqələrdə çağırmağa. Bunlar çıxla getdi. Mən də tükəmə girmək istəyirdim, 3 dəqiqə çəkmədi.
Bir de gördüm atası girir. Sevindim ki, bu aksakal boşa düşecekti. Hə, dedim, ki gəlmişsən, yaxşı girir, baxa gör, ne inəmişsiniz. Mən öyle pürekən, öyle obyektimden içeri, yuxarı qalxmaq istedim, bir de gördüm, mənə arkadan vurdu. Birinci atası vurdu. Sonra indi kamerada siz görmüşsünüz. Oğlu tuttu sonra məni vurmağa, eynəyim sındı, gözümün altından dəyirdi, dodağımı partlatdılar, üzü üstü verdim, məncə məcbur oldum özümü müdafiə eləməyə. Mən biraz onlara cavab verə bildim. Mən oradan, Ubu Muhammed benim satıcım təcili 102 çağırdırdı, 102 gəlir, oğlu polislər gəldi, dava vaxtı çıxdı, bunlara apardılar. Bu polis idarəsində mənə şantaj dedi, sənin ailəvi şantaj edəcəm, sən o yeri verməlisən. Atası mənə vaxt qoydu, birinci günə kimi obyekti, ambar da bizim olacaq, heç kimə sən getdi hara şikayet etsək ilə bizim arkamız çox güclüdür. Mən də müstəndiqin yanına keçmişəm, ekspertizdən keçmişəm, müstəndiq mənə tələb edir ki, gəlin barışığa. Mən də dedim, barışıq olmayacaq, mənim davadan əvvəl, mənim əmlakim əlimizdədir, mənim mülküm zədələrdədir, mənə ziyan vurulub. Bunlar kim bərpa edəcək, mənə heç kim dəstək durmuş. Hazırda tələbiniz nədir? Tələbim odur ki, mənim ambarım üstü sökülsün, mənim ambarım üstü damı vurulsun, mənim obyektimin üstündəki sökülmüş şiferlər yenilənsin, təzələnsin, mənim su çənim çıxarılsın çölə, mənim elektrik dirəyim çıxarılsın çölə, mənim su nasosum çıxarılsın çölə, yəni mənim obyektimdən ən aşağısı metrə yarım aralığı olmalıdır. Həm də bir də sizə demək istərdim ki, bax, bunların tikdiyi obyekt 3 dənə qonşunun evinə birləşib, köhnə dövlət binası bir hissəsi sökülüb, o qəzalıdır, o hər an uça bilər, orada ailələr var. Obyektləri evlərə birləşdirmək olmaz, dəfələrlə deyilib. Ona görə də sabah yanğın olsa burada 20-30 ailə yanınca çıxa da bilməyəcək. Bugünkü gündə mənim obyektimi nə arxasına keçmək olur, nə üstünə keçmək olur. Məsələ ilə bağlı video materialda da keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.